Değerli insanlar, değerli dostlar, bu günleri Tovuz rayon Əhmədabad kəndində şəhidimiz Elşən İsmailovun anım günüdür. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Gördüyünüz kimi Tovuz Turan şəhid ailələri şəhidimizin anım günündə, şəhidimizin ziyarətində iştirak edirlər. Əhmədabad kənd orta məktəbi şəhidimizin ziyarətində iştirak edirlər. Allah cəmi şəhidlərimizə ruhunu şad eləsin inşallah. Kadınlar böyle yavaştı. Size koydunuz. Çıkın. Koydunuz. Çıkın. Koydunuz. Çıkın. Koydunuz.